Gənc qızın həyat və taleyi Şamalovuna bənziyir. Erkən nikah, erkən hamiləlik və bu səbəbdən sağlamlıqda yaranan problemlər, təhsildən imtina və s. kimi qorxulu kürəklər onu asanlıqla söndürə bilər. Lakin o alovu qoruyub saxlamaq, daha da güclü yanması və cəmiyyətə şöylə saçması öz əlimizdədir. 17-18 yaş Azərbaycanda qadınların nikaha girməsi üçün minimal yaşdır. Erkən nikah qızların fiziki və psixoloji vəziyyətinə çox şiddətli təsir göstərir. Hətta onun həyatını tamamilə məhv edə bilər. Belə ki, erkən hamiləlik uşağın itirilməsinə, körpələrdə anadan gəlmə anomaliyalara, ağır doğuşdan sonra anada müxtəlif xəstəliklərə, hətta ananın və körpənin ölümünə səbəb ola bilər. Erkən nikah qızın təhsil almasına imkan vermir. Onu gələcəkdə ərindən aslı vəziyyətə salır. Vaxtından əvvəl bağlanmış nikah qızı planlarından və xəyallarından imtina etməyə məcbur edir. O, planlarını, öz ideyalarını artıq heç bir zaman həyata keçirə bilməyəcək. Uğursuz erkən nikahdan sonra yaranan psixoloji travma isə gələcəkdə qızın heç vaxt ailə qura bilməməsinə səbəb ola bilər. Və nəhayət, erkən nikahlar bütün cəmiyyətdə əks olunur. Həddindən artıq gənc, təhsilsiz, bədbəxt qadınlar dünyaya layiqli yeni nəsil gətirmək və onu maarifləndirmək iqtidarında deyillər. Yeri gəlmişkən, evlilik yaşına çatmamış şəxslərin məcburi nikaha girməsi cinayətdir. Erkən nikahın qarşısının alınması və belə nikahdan zərər çəkmiş insanlarla Azərbaycan Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi məşğul olur.